Bax belə qəlpələrdir, qarın boşluğuna kimi belə qəlpələrdir də bu. Bax belə bunların hamısı qəlpədir. Ayağımı tərpəm, bunu qaldıra bilirəm, bunun burasını, topuğunu qaldıramıram yuxarı. 4 dənə də barmağım işləmir. Ben Həmlə taborunda döyüşmüşəm, Ensaylı hərbiçilərin tərkibində. Döyüş zamanı mən minamot qəlpəsi yarası almışam. Qarın boşluğundan aşağı, ayaq istiqamətində. Bir də partlayış travmasında olmuşam, baş beyin məndə silkələnməsi də olubdu. O da özümün məndə şəxsiyyət dəyişkənliyi var. Beynimdə səslər olur. Mən dərmanımı içirəm, sakitləşirəm. Yəni dərmanımı nətər içirəm, bilmirəm, özümə elə gəlir. Yəni elədiyim hərəkətlərdə savaqsız gün. Bir də görsən yadıma düşür, yəni başım nətər deyim. Yəni ona da pis olam da. Adam elədiyi hərəkət özünü vurmaqdan betərdir. Yəni bu döyüşdən qabaq mən belə döydüm. Mən də süpürgəçi götürüblər. Oradan da 370 mən heç dərmanım eləmir. 1 aylıq dərmanım eləmir. Yəni dərmanım mən psixiatriya dərmanıdır, güclü. Yəni o dərmanı alıram. Müharibə 2 ildən sonra qutarandan sonra mən getdim 50'mi başvurdum 50'lik verilən yerə. 3-cü qrup 50'lik vermişdilər 2 illik müddətinə. Onun da vaxtı qutardı. Müəllimin iyi kəsilər. Mən anadan gəlmə qüsurlu deyiləm ki, deyərlər ki, bu adam anadan gəlmə qüsurludur. Bizim əgər sağlammışsaqsa sağlamlıq raportu versin. Buradakı dövlətimizin institut oxumuş həkimlərdir. Rəy verir. Burada rəy verir. Rəy əsasında da bizə müraciət edir. Qabaqlar şəxsiyyət dəyişikliyi yazılmışdı. Mənə 50'lik, 3-cü qrup 50'lik. İndi o ağırlaşma olubdu, özünə qəsd olubdu. Mən nətər deyim, dərmanı içirəm, o mənə pis təsiri, dərmanın pis təsiri, yoxsa elə döyüşdə aldığım travma pis təsiri, bilmirəm, nə təsir eləyir. Yəni nətər deyim, mən də 2 dənə balam var, sabaha əsgər böyüdürəm. Bax, mən 2 dənə məhkəməyə verilibdi. Dövlətimizin məhkəməyə verilib. Məhkəmə də 50'mi bərpa olunması barədə qərar veribdi. Ya 2-ci məhkəməyə də verilib, o da elə qərar verib. 3-cü apellyasiya məhkəməsi buna verməkləri nədir? Bu məhkəmə, bir belə məhkəmə səhv deyil, mən səhv deyirəm. Bir dənə baxış nədir ki, həkimlər bir dənə məni yoxlasın, düzgün rəy versin. Birdən görsən gedir, o otağa girir, qapıyı açıb biz ona dərman içir, biraz sakitləşir. Dərman içməsən biz o otağı girəndə bizlə də elə rəftar eləyir ki, ağlı üstündə olmur. Ağıllı itirir. Bir də görsən mənlə də, yoldaşınla da elə istəyir ki, dağda, istəyir ki, uşaqlar da elə vəziyyət yaradır, uşaqlar da qorxur. Ağlı itəndə biz onu otağa açıb içəri girəmirək, hamama girir, girəmirək. O qollu neçə yerini kəsik eləyib, otağını çurubdu. Deyim, yox, mən eləməmişəm. Bunu eləyir eləməyinə, eləyir. Sonra ağlı üstünə eləndə deyir, yox, mən eləməmişəm. Gəncə şəhər sakini 1988-ci il təvəllüdlü Qurbanov Vüsal Rızaoğlu əlilliyin qiymətləndirməsi ilə bağlı tibb müəssisəsi tərəfindən rəsmiləşdirilən Forma 88 göndərişi əsasında 24-cü 9-cu ay 2024-cü il tarixdə Dövlət Tibbi Sosial Ekspertizə və Reabilitasiya Agentliyində əyani müayinə edilib. Səhiyyə Nazirliyinin və Agentliyin həkim ekspertlərinin birgə müayinəsi zamanı vətəndaşın hazırki sağlamlıq vəziyyətinin 50 təyinatına əsas vermədiyi müəyyən edilib. Bu səbəbdən də Nazirlər Kabinetinin 13 may 2022-ci il tarixli 187 nömrəli qərarı ilə təsdiq edilmiş 50'nin müəyyən olunması meyarlarına uyğun olaraq diaqnoz 50 əlaməti təyin etməməsi barədə qərar qəbul edilib. Vətəndaş yekun qərardan narazı olduğu üçün məhkəməyə müraciət edib və hazırda məhkəmə prosesi davam edir.